Opsiyonel rayon polis idarəsinin rəis müavinini işdən azad edilib. Məlumata görə bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilhayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən idarənin rəis müavini İsa Babaşov tutduğu vəzifədən azad olunub. İsa Babaşov Qazaxran İcraqibətinin başçısı Rəcab Babaşovun qardaşıdır. Qeyd edək ki, bir müddət Rabşerin rayon polis idarəsində yoxlamalar keçirilir. Yoxlamalar zamanı bir sıra nöqsanlar aşkarlandı. İsa Babaşovun da nöqsanlar səbəbi ilə işdən çıxarıldığı bildirilir.